Varlar, amma görünmürlər. Xidmətdə ikən adsız qəhrəmandılar. Qazi və ya şəhid olduqdan sonra adları ilə tanıyırıq o qəhrəmanları. Biz onları tanımasaq da Ermənistanda kiçikdən böyə hər kəsə bir qorxu yaradıb onların baxışları. Əbəs yerə erməni əsgərləri demir ki, onları görən bilirdi ki, bu onun sonudur. Söhbət görünmədən görmək, ölmədən öldürmək prinsipi ilə yaşayan qəhrəmanlarımızdan gedir. Bu qəhrəmanlarımızdan biri də Emin Bağırovdur. 15 iyun 1996-cı il Bakı şəhərində anadan olub. 2014-cü ildə Bakıdakı 182 nömrəli məktəbi bitirib, Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının səhv versə də bu sınavda qabiliyyət qazana bilmədi. Elə həmin ilin oktyabr ayının 8-də əsgər getdi. Getdi ki, vətənin keşiyində dursun. Hərbi xidmətə yola düşəndə sevincinin həddi hüdudu yox idi. Arada onu yola salmağa gələn dostlarını da pısıldamışdı ki, mən vətənin yolunda şəhid olmağa, olca şəhadət zirvəsinə yüksəlməyə gedirəm. Eminin bu fikirlərini eşidən ata-anası adi bir gəncin adi bir fikri kimi qəbul etsələr də tanır dərgahında Eminin sırf ürəkdən etdiyi arzusu dərhal qəbul edilmişdir. Əvvəlcə Beyləqanında hərbi xidmət keçdi, atası İmran kişi əmirləri ilə yanına gedib gələndə onlara da deyirdi ki, mən bilmirəm ki, bəzi oğlanlar niyə deyir ki, əskərlik pisdir, ağırdır. Allaha and olsun ki, əskərlikdən gözəl xidmət ola bilməz. Hətta oğullarından da danışırdı. Az keçmədi ki, hər yerdə birinci olmaq istəyən Emin Bağırov vətənpərvərlik, cəsarətlə verilən tapşırıqları heç bir çətinlik çəkmədən yerinə yetirməsi hərbi hissə komandirinin də diqqətindən yayınmadı. Orada nümunəvi xidmətinə görə iki dəfə məzuniyyətə buraxılmışdı və gəlib əzizləri, doğmaları ilə görüşdü. Günlərin bir günü atasına xəbər elədi ki, xüsusi təyinatlıq qüvvələrin bölüyünə yazılmaq istəyirəm. Atası da Eminin bu arzusuna çox sevindi. Emin yolun ən çətini, peşənin ən şərəflisini seçmişdi. Aprelin birindən ikisinə keçən gecə. Yenə ermənilər təxribat törətdi. Ordumuz təxribatın qarşısını alaraq irəliyə getdilər. Emin bu döyüşdə könüllü iştirak etdi. Aprelin 4-də dan yeri ağarmağa başlayanda komandirlər Raquf Orucov, Vüqar Yusifov öndə gedərək əskərləri arxaları ilə Talış yüksəkliyinə aparıb oran azad etmişlər. Talış yüksəkliyində gedən döyüşləri Emin şəhidlik zirvəsinə ucaldı. Emin şəhidlik xəbərini bütün Binəqədi rayonu bilsə də İmran Cidən gizli saxlayırdı. Nəhayət aprelin 5-i qardaşı və rayon əhli bu xəbərdən valideynlərini də agah etdilər. Eminin tabutu həyətə girəndə babası Vəzirxan kişinin naləsindən yer göy titrədi. Emin Binəqədi rayonunun torbağa tapşırıldı. Emin Bağırov ölümündən sonra göstərdiyi qəhrəmanlığa görə Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə hərbi xidmətinin fərqlənməyə görə 3-cü dərəcəli medal ilə təltif olunmuşdur.